Salam, rəhmət. Qanazlərənin büdnəlməsi Masadır qəsəbəsində ən ucuz, ən ucuz, ucuzdan ucuz 4 otaqlı evimizi mən təqdim edirəm. Evimiz kürsülü 4 otaqlıdır. Bir növbəti dəqiqə evimizin qiymətini də mən sizə təqdim edəcəm. Xatırladım ki, evimiz 4 otaqlı kürsünə ibarətdir. Sağda evimizin mətbəxidir. Solda evimizin bir otağıdır və oradan günəhdə otağa keçiddir. 2-ci, 3-cü otaq və 4-cü otaq sağda isə sanata qoşağıdır. 1-ci növbədə mən evimizin mətbəxi ilə tanış olunub. Belə bir mətbəxi var. Burada da bütün sistem çəkilib, isti-soxuq su xətti, kana sıxət, elektrik xətləri çəkilib. Döşəməsi pol döşəməsi keçmə taxtadır. Şurfov qası laqıv, pünç usta vurulub, qapısı qoyul veriləcək. Evimizin qiyməti isə 49.800 manata satışa çıxıb. Sözsüz ki, real alacaqlarına endirib olunacaq. Burda evimizin sanitar qoşağıdır. Yer istifolma təhsil olunmuş hörmətli Qanaz Ləzərimiz. Bütün sistem də burada çəkilib. Suq, kassd, soyuq, sıxıtlı kanal skator montajının yeri. Burada moykasına kimi yer çəkilib, hazır vəziyyətdədir. Bura is evimizin bir yataq otağıdır. Böyük ailələr üçün çox yararlıdır. Həttən artıq bu qiymətə ümumiyyətlə 4 otaqlı, kürsülü evimiz, yəni Birinci də belə bu qiymətə satışa çıxılıb. Sənədləri bir başa tərəqqi də alıqsa hqıqı çıxarışlı xüsusi mülkiyyətdir. Bura isə ikinci yataq otağıdır hörmət xanım nazərimiz. Otaqlar da yəni balacadır, yetərincə genişdir. Aboyları varlıq, ancaq fikir top və laklı printsi qalıb. Qollar da tamamlanıb veriləcəyəm hörmət xanım nazərimiz. Burda isə evimizin qonaq otağıdır. Bax belə bir gözəl bir qonaq otağıdır. Qonaq otağından bir dənə də yataq otağına keçid var ki, onu da mən sizə göstərəcəyəm. Pəncərələr hamısı şəbəkə pəncərədir. Burada da belə bir gözəl bir yataq otağı var. Yəni böyük ailələr üçün çox sərfəlidir. Çaylıda yaşaya bilər. Bu qiymətə ümumiyyətlə 4 otaqlı fürs evimiz olmur. Birinci dəfədir də bu qiymətə evimiz satışa çıxıb. Pəncərələr şəbəkə pəncərə. Rahatsızın həyətinə bir dənə maşın daxil olur. Qapısının ağzı, darvazanın ağzı da. Yəni yox, genişdir. Qapon ağzında maşını saxladı belə heç bir heç, heç kimə mənası yara da bilmərsiz bura düzdür, həyətina maşın daxil olur. Amma burada da səssəs, səs, yəni mən küçəsini də siz göstərəcəm. Yəni küçənin genişliyini görürsüz. Qap huzumu ağzına maşın saxlanıldı da, orada yan-bayan 2 nədə maşın da. rahat keçə bilər. Üşüyün şoçuğu, qazın şoçuğu bunlar hamısı tam qaydasındadır. Evimizin fasadı, tarsöf, qeymus edir, evimizin fasad görünüşünü göstərəndə bütün pəncərələr öz həyətinə baxır. İnşallah ev olmui insanlar Allah təala belə gözəl evlər xidmət etsin. Burada isə kombi sistemi də, elektrik sistemi də, qaz sistemi çəkilib, əlavə olaraq burada da həftə fərələ çəkilib bu yolda. Əmimiz 4 daş, 5 daş kürsüdə yerləşə bilərsən. Məskanımız nəmiş ki, bu zonada 0-dır. Ətraflı məlumat üçün zəhmət olmasa kanalımıza abunə olmağı bir də bəyənməyi unutmayın ki, yeni saçan evlərin birinci növbədə siz tanış ola biləsiniz.